Maya Hanım çok əziyyət çəkmişsiniz bu yoldan. Tofiq Bey'in hayat yoldaşı olmak çetin oradan da. O bütün hayatını mübarizeye həsr eləmiş bir şəxsiyyətdir. Siz de onunla birlikte çok büyük əziyyətlər çəkmişsiniz. Benim gözümün karşısında olub. Bu yolda övlad iftisadısında yaşamışsınız. Nigar Hanım'ın həbsini de görmüşsünüz. Tofiq Bey çok tez-tez həbs olunub. Ağır işkəncələrə məruz qalır. Siz məhkəmədən qayıdan zaman özünüz ağır avtoqəza keçirdiniz. Xatirimdədir ki, yenə Allah saxladı. Özünüzün həyatında böyük təhlükələr oldunuz. Neçə illərdir məhrumiyyətlərin içindəsiniz. Bugün də bir bu qalmışdı ki, aclıq aksiyası eləməyəsiniz. İndi həyat məcbur elədi ki, artıq onu da elədiniz. Çox böyük fədakarlıqdır. Milletimiz bunun fərqində olmalıdır. Yəni, Tofiq bəy tək özü yox. Bütün ailəsiyle birlikte Yaqublular ailəsi fədakarlıq nümunəsi göstərir. Tofiq Yaqublu müasir dövrümüzün mübarizə simvollarından biridir. Azərbaycanda kim dardadırsa, kimin haqqı pozulursa, Tofiq bəy onun yanında. Heç bir siyasi mənsubiyyətə fikir vermədən, heç bir rəğbət, simpatiya güdmədən, bütün hüququ pozulanların yanındadır Tofiq bəy. Baxın, bugün də keçirdiyi azılıq aksiyasında tək özünün hüquqlarını tələb eləmir. Bütövlükdə o, Binəqədidəki müvəqqəti saxlama məntəqəsində saxlanılan hər kəsə qanunla, hüquqla müəyyənləşmiş bir yanaşma olmağını tələb edir. Nəyə görə şəhərin içində 21-ci əsrdə Daxili İşlər Nazirliyinin bu müvəqqəti saxlama məntəqəsində belə bir qeyri-insani rejim qaydaları olmalıdır? Nəyə görə insanlara normal qidalanma imkanı verilməməlidir? Nəyə görə onların görüşlərinə imkan verilməməlidir? Evlərindən ərzaq gətirilməsinə imkan verilməməlidir? Tofiq bəy hamının problemlərini car çəkir, tələb eləyir və indi artıq ictimaiyyətində xəbəri var ki, tək özünə qalsa onun tələblərini qəbul edərdilər. Amma Tofiq bəy hamının vəziyyətinin dəyişməyini istəyir. Tofiq bəy istəyir ki, nəhayət bu ölkədə o inzibati xəta ilə həbs olunmuş şəxslərə, hansı ki, hökumətin də nəzərində hələ heç cinayətkar deyil, inzibati xətaya görə saxlanılır burada adamlar, o adamlara normal insani münasibət olsun. Belə bir ümummilli bir tələb irəli sürüb Tofiq bəy, yəni özü dardaykən, özünün ağır xəstəlikləri ola-ola, özünün hələ də üzərində şərti məhkumluğu ola-ola, amma yenə də ümumi mənafiyələrdən çıxış edir Tofiq bəy və çox böyük fədakarlıqla orada dördüncü gündə aclıq aksiyasını keçirir. Amma mən bundan əvvəl ki, 5-ci gündə artıq. Bir gün əvvəl azıb. Hə, ictimailəşməmişdən bir gün qabaq başlayınmış, 5-ci gündə. Tutulandan, ayın 23-ü tutulandan mən yerdik ki, İndi elə onu deyiləm. Bir peçeni ilə, su ilə adam durar, elə o vaxtdan elə bilir ki, acılı ilə. Mən elə biraz bundan əvvəl Maya xanım toplum TV-də idim. Orada dedim ki, Tofiq bəy əslində həbs olunandan bir simvolik azlıqdadır. Çünki peçeniyə yiyib də, ancaq deməli 23 dekabrdan. İnsan o dərəcədə arıqlamazdı. O dərəcədə arıqlayıb. 3-4 gün o dərəcədə arıqlamazdı. Bəli, bəli. Hiç tanımayan. Faktiki 18 gündür. De facto 18 gündür Tofiq bəy bu demək vəziyyətdədir. Və cəmiyyət bilmir. Açıqı cəmiyyət Tofiq bəy həmişə cümrah görür, mübariz görür, həmişə o qürurlu yumruğunu yüksəkdə görür. Amma biz dostlar, yaxınlar bilirik ki, Tofiq bəyin səhhətində ciddi problemlər var. Çox ciddi problemlər var. Müayinə olunurdu, elə sistemin altından durub gedirmiş. Bəli, görün, təsəvvür edin, sistemin altından durub gedib. Amma biz bilirik ki, son vaxtlar 2 dəfə ağır cərrahi əməliyyat keçirdi. Hər gün çox sayı dərman qəbul edirdi. Çox ciddi problemləri vardı Tofiq bəyin. Dərmanları verdim, qəbul elədilər. Yəqin ki, heç nə yemir. Orada da çətin olar. Çox güman ki. Yəni, səhhətində çox ciddi problemlər var. Üstəlik, namərdcəsinə qolunu o qədər dəfələrlə vururlar ki, qolu açılmır, qolu ağrıyır daimi olaraq demək olar ki. Amma bu vəziyyətdə də prinsipial mübarizəsini aparır Tofiq bəy xalq üçün, millət üçün, bu ölkənin qurtuluşu üçün. Azərbaycan cəmiyyəti də belə bir şəxsiyyətinə sahib çıxmağı bacarmalıdır. Maya xanım, siz də böyük fədakarlıq elədiniz və əslində cəmiyyət üçün bir sos siqnalı, həyəcan siqnalı oldu sizin özünüzün acılığa başlamağınız. Çünki bu o demək idi ki, artıq Tofiq bəyin həqiqətində vəziyyəti çox gərgin. Artıq bu çıxılmaz. Çünki siz o qədər çətinlik görmüşsünüz ki,
Siz bu qədər çətinliklər, bu qədər həbslər zamanı Tofiq bəyin keçirdiyi indiyə qədər dəfələrlə aclıq aksiyalarının heç birində aclığa qoşulmamışdır. Biz o mesajı aldıq cəmiyyət olaraq ki, artıq Maya xanım aclıq etməyə özünü məcbur bilirsə, bu deməkdir ki, ay xalq, Tofiq Yaqublunun həyatına təhlükə var. Tofiq Yaqublunu qorumaq lazımdır. Və ona görə, açığı, biz dostlarla məsləhətləşdik, fikirləşdik ki, biz bu şəraitdə mütləq Tofiq bəyin əqidədaşları olaraq ciddi, təsirli etiraz aksiyaları eləməliyik. Bizim etirazımız cəmiyyət tərəfindən görünməlidir, hökumət bunu hiss eləməlidir. Və bir müəyyən bir məsləhətləşmələrdən sonra Xalq Cəbhəsi rəhbərliyində belə qənaət oldu ki, bu dəfə biz kütləvi aclıq aksiyasına qoşulaq. Kütləvi aclıq aksiyasını davam edəcək. O vaxta qədər ki, hökumət Tofiq bəyin tələblərini qəbul edəsin. Bəli, bu məqsədlə artıq bilirsiniz, yer problemimiz vardı. Biraz ləngiməyimiz onunla bağlı oldu. Nəhayət yer problemi həll olundu. Sağ olsun, Müsavat Partiyası ofisində yer ayırdı. Artıq bir neçə saatdir ki, Xalq Cəbhəsinin 6 nəfər funksiyoneri, 3 nəfər rayon şöbəsi sədri olmaqla Müsavat Partiyasından Əziz Məmiyev orada aclığa başlayıblar. Mən təşəkkür edirəm Seymur bəylə Elnur bəyə. Onlar ilk gündən sizlə bərabər başlayıblar aclıq aksiyasına. Və beləliklə, Maya xanım, sizdən başqa bugün hal-hazırda 8 nəfər cəbhəçi, 1 müsavatçı olmaqla 9 nəfər aclıq aksiyası keçirdir Tofiq bəylə həmrəylik məqsədi ilə. Bu artıq kütləvi aclıq aksiyasıdır. Müraciət edənlər çoxdur, sadəcə yerimiz yoxdur. Yer məsələsi həll olunsa daha çox sayda adam qoşulacaq bu aksiyaya. Və açığı hesab edirəm ki, Maya xanım, siz öz missiyanızı yerinə yetirdiniz. O mənada ki, sizin elə bil ki, bu aclıq aksiyanız təkan verdi ki, sizin bu aclıq aksiyası təkan verdi ki, bəli, bizim əqidə dostlarımız hamısı dərk eləsinlər ki, vəziyyət çox böhranlıdır, Tofiq bəyin həyatına təhlükə var və onunla həmrəy olmaq üçün fədakarlıq etmək lazımdır. Sizin o mesajınız çatdı topluma. Ən azı Tofiq bəyin əqidədaşlarına çatdı bu mesaj. Artıq sizin o mübarizə estafetini Tofiq bəyin əqidədaşları qəbul edirlər və onu sona qədər də davam elətdirəcəklər. Ona görə də onların hamısının xahişi var və mən onların hamısının adından, öz adımdan sizdən xahiş edirəm ki, artıq 9 nəfərin Tofiq bəylə həmrəylik aclıq aksiyasına başladığını nəzərə alaraq, siz bugündən dayandırın aclıq aksiyasını, həm də ona görə ki, Tofiq bəylə əlaqə saxlamaq lazımdır. Siz ayaq üstü olmalısınız, siz sağlam olmalısınız. Tofiq bəylə yeganə əlaqə ünsiyyət vasitəsi sizsiz. O, sizin də səhhətiniz pisləşməsin və üstəlik Tofiq bəy onun da dərdini çəkəsi olmasın. Bizim hamımız üçün bu açığı əlavə bir məhrumiyyət olar. Ona görə də sizdən xahiş edirəm ki, siz aksiyanı dayandırın. Bizim dostlarımız, əqidə dostlarımız bu yol uzun yoldur onsuz da. Biz bir-birimizə kömək ola-ola, qolumuzdan tutaq-da, arxa ola-ola, gedəcəyik bu yolu. Qələbiyə qədər gedəcəyik. Bizim siyasi iradəmiz var, sıralarımız möhkəmdir. Dostlarımız bu çətin yolu sona qədər getməkdə qərarlıdır. Gedəcəyik bu yolu, tələblərimizi qəbulləşdirəcəyik, dəyişikliklərə nail olacağıq. Amma Tofiq bəyin həyatını qorumaq lazımdır, sizin həyatınızı qorumaq lazımdır. Və çalışmalıyıq ki, ciddi fəsadlar olmadan bu prosesi Tofiq bəyin tələblərinin yerinə yetirilməsini həyata keçirək. Hökumətə də səslənmək istəyirəm. Sevinməsinlər ki, Tofiq bəy bu aclıq aksiyaları ilə orqanizmini çorluyub, səhhəti çox pis vəziyyətdədir. Təkcə aclıq aksiyaları yox, əlbəttə ki, hökumətin burada böyük rolu var. Onların yaşatdığı streslər, işgəncələr, onlar hamısı bir yerdə Tofiq bəyin səhhətini çorluyublar. Açıq-aşkar o cür sağlam adamın indi gözümüzün qabağında bu bir neçə il sərasər, davamlı həbslər, işgəncələr, təhdidlər, bunlar hamısı bir yerdə fiziki zorakılıqlar artıq Tofiq bəyin səhhətini xeyli dərəcədə korlayıb. Amma buna sevinməsin Azərbaycan hakimiyyəti. Çünki Azərbaycan xalqı Tofiq Yaqublu kimi gerçək bir qəhrəmana, bunu yaşadan hakimiyyətə günü-gündən daha çox nifrət edir. Azərbaycan hakimiyyəti anlamalıdır ki,
Tofiq bəyə vurduğu hər bir zərbə, elədiyi hər bir haqsızlıq bu merang effekti ilə ikiyə, üçə vurularaq özünə dəyir. Daha böyük zərbələri özü qəbul edir. Azərbaycan cəmiyyəti görür ki, Azərbaycan hakimiyyəti çox qisasçıldır, çox kinlidir, çox qəddardır. Öz vətəndaşına düşməncəsinə yanaşır. Həm də necə bir vətəndaşına düşməncəsinə yanaşır? Tofiq Yaqublu kimi bir Qarabağ qəhrəmanına. Mən şahidəm, mən bilirəm ki, sizin övladınız Rəhimin ayağında çox ciddi problem vardı. O, orada xidmətə heç yararlı deyildi. Və təsadüfü deyil ki. Gələndən sonra da əməliyyat eləməli oldunuz. Amma buna baxmayaraq, o demək olar ki, o zədəli ayaqla hərbi xidmətdə oldu, vətən uğrunda döyüşdü, təmənnasız şəkildə. Yaqubluların heç bir səsi çıxmadı, etiraz eləmədi ki, bizim övladımız orduya yararlı deyil, niyə aparmısınız onu? Hələ xidmətindən də nə qədər artıq qaldı? 6 ay. 6 ayda artıq xidmət elədi, başqalarından da 6 ay artıq xidmət elədi. Yəni, bu ailə daha nələr eləməlidir bu millət üçün? Və belə bir ailəyə zülm eləmək elə əslində xalqa qarşı zülm eləməkdir və bunun hamısı minusa çevirir hökumətin özünə. Ona görə də hakimiyyətə müraciət edirəm ki, bu zərərdən dönsünlər. Heç düşünməsinlər ki, biz öz zorbalığımızı eləyəcəyik. Onsuz Azərbaycan cəmiyyətinin hələlik o gücü yoxdur ki, Tofiq Yaqubluya qarşı bizim haqsızlığımızı durdursun. Belə düşünüb özlərinə təsəlli verməsinlər və özlərini artıq bu zorbalıqla qalib filan hesab eləməsinlər. Onlar ola bilsin ki, zor müstəvisində hələ güclüdürlər. Amma insanların qəlbini tamamilə itiriblər. İnsanların rəğbətini tamamilə itiriblər. Artıq Azərbaycan cəmiyyəti belə bir hakimiyyət istəmir bu ölkədə. Və belə haqsızlıqların hamısı Azərbaycan hakimiyyətinin özünə qarşı böyük bir ümumxalq etirazı yetişdirir. Bəli, bu gün üçün hələ ki qərarımız kütləvi azlıq aksiyasıdır. Amma proses uzanacağı təqdirdə sonrakı addımlarımız şəraitə uyğun olacaq. O cümlədən kütləvi aksiyalar məsələsi də gündəmə gələcək. Və Azərbaycan cəmiyyətinin etirazı günün birində elə tüs görə bilər ki, Azərbaycan hökumətinin sonrakı peşmançılığı fayda verməz. Ona görə də onlara da müraciət edirəm. Tofiq bəyin tələbləri tam qanunidir, humanistdir, Azərbaycan xalqının maraqlarına uyğundur. Nə istəyirsiniz bu insanlardan? İmkan verin. Adam kimi inzibati xəta müddətində orada yaşasınlar, normal qidalansınlar, ailələri ilə əlaqə saxlasınlar, evlərindən azüqə gəlsin, Tofiq Yaqublunu və siyasi məhbusları da azad edin. Sizdən isə bir daha xahiş edirəm, Maya xanım, siz estafeti ötürün Tofiq bəyin əqidə yoldaşlarına və dayandırın acılığı Tofiq bəylə əlaqə saxlayın. Əli bəy, sizə böyük hörmətim var, çox sağ olun, gəldiniz, bizi yoxladınız. Kimlər ki, bu aksiya qoşulub, hər birinə təşəkkür edirəm. Əli bəy, da mən yoruldum, nə qədər mənim yoldaşım, nə qədər döyülsün, nə qədər əzab çəksin. Elə yoldaşımla bərabər də elə o əzabları mən çəkirəm. Sözüm qətidir, axıra qədər gedəcəm, çox sağ olun. Yoldaşım nə vaxt o qapıdan içəri girər, ona kimi dözəcəm. Dözmərəm də ki, hamı da görər ki, bütün dünya bilər ki, bir dənə kasıb bir ailəni məhv elədi, diktator bir ailə, nə deyim, sözüm qəti daxilə kimi gedəcək, ölərəm də ölərəm, balamdan artıq döyərik. Amma Tofiq bəylə də əlaqəmiz kəsiləcək, başqalarını Tofiq bəylə əlaqə yaratmağa qoymayacaqlar. Ona görə Tofiq bəyin özü ilə də məsləhətləşin, ən azı bizim də bu mövqeyimizi Tofiq bəyə də çatdırın və Tofiq bəylə də xahişimiz odur. Əslində, prinsipə Tofiq bəy özü də dayandıra bilər. Çünki artıq aksiyaya 9 nəfər qoşulub və davam edəcəklər. Amma indi yenə də Tofiq bəy qərarlarını özü verir. Siz də qərarlarınızı özünüz verirsiniz. Amma xahiş edirəm, hər halda bizim bu müraciətimizi, cəmiyyətin narahatçılığını Tofiq bəyə də çatdırır. Sağ olun, çox sağ olun. Hər bir sizə təşəkkür edirəm. Da pik nöqtəsinə gəlib çıxmışıq. Nə qədər bu aliyyə düşmən gözündə görələr, nə qədər bu aliyyə hücum olunar. Da bəstisin, da bu qədər dolmaz axı. Nə qədər düzək biz. Mən neçə illərdir türmələrdə o qapı qalmıb ki, türmənin qapısı mən ayaqlamamış. Bunun da bir axır sonu var, axır sonu da budur. Ya ölərik, bərabər ölərik, qalarıq, bərabər qalarıq. Azərbaycan hakimiyyəti də eşidir. Anlasın, görsün.
Azərbaycan xalqı da görsün ki, bu cür günahsız və mübariz insanları necə məhv edirlər hiçcəyə görə, acımasızcasına.